Yəni insan haqlıdır amma. Yəni bu insanlar o haqlı vəziyyəti o qədər haqsız duruma düşürüblər ki, insan çöldə belə adicə dövlət yol polisi cərimə yazanda insan dillənə bilmir. Yəni ya deyəcəklər ki, ya bu da Əli Kərimin adamı, insan o adı üstünə götürmək istəmir. Aburdan həyadan utanır insan. Mən Fuad bəy, bax indi xeyli şərhlər, suallar gəlməyə davam etdir, davam edir. Xahiş edirəm Sevinç xanım, orada söyüşü də mənə deyin. Yox, mən efirdən səsləndirməyəcəm, təbii silinəcək bunların hər biri. Yox, amma çünki orada söyüş söyənlər məni öz ailəsinin güzgüsü bilsinlər. Və öz ailəsinin güzgüsündə dedikləri öz ailəsinin güzgüsündə özünə qayıdır. Və bizim ritorikamızda, bizim ideologiyada söyüş anlamı yoxdur. Tənqid anlamı var. Fuad bəy, bu bir mənalıdır ki, indi bu məsələ, bu polemika başlayandan bəri sizi bir qayda olaraq, bir mənalı şəkildə hakimiyyət tərəfindən qeyri-rəsmi silahlı qruplaşmanın rəhbəri kimi təqdim edirlər. Yəni, o adı, bunun təqdimatı daha dəqiq desək, sizinlə bağlı təqdimat bu formada gedir sosial şəbəkədə. Yəni, bu imic sizi narahat edir birincisi. Çünki bütün hallarda, məsələn, indi bizim redaksiyada gələndə dostlarınızla bəraber gəlmişsiniz, bərabər, çox böyük, yəqin ki, topluluqla gəzirsiniz, gəzəndə də dəstə olaraq gəzirsiniz. Bir qədər görüntü olaraq ürküdücü görüntü ola bilərmi fikrinizcə? Yəni, ürküdücü görüntü kimlərsə narahat olur və yaxud da düşünürlər ki, sivil mübarizənin belə deyək də, görüntüsü, tablosu bu olmalı deyil. Tutaq ki, təkcə 10 nəfər birgə gələndə söhbətə danışığa avtomatik olaraq, üzr istəyirəm, silahlı qrup və yaxud nəm ifadəyə görə məni yanlış anlamayla mafiya və s. kimi görüntülər yaranır, təəssürat yaranır. Bu təəssürat sizi narahat etmirmi? Xeyr, əksinə bu təəssürat mənə qürur verir ki, mənim ətrafımda nə qədər Ali Baş Komandanını sevən insan, dövlətinə bağlı insan və Azərbaycanın vətənpərvərləri mənim ətrafımdadır. Bu məni sevindirir. Və bizim dövlətin çox humanist tərəfləri var. Çox humanist insanları var. Nə olar ki, biz də biraz sərt üz olaq. Pisdirmi bunun? Nəyi pisdir? Bunun nəticələrindən qorxa bilər insanlar ki, məsələn, bir var tutaq ki, söz-sözü gətirər, insanlar mübahisə edərlər, bir-birini anlamazlar və yaxud da ki, qəbul etməzlər bir-birinin sözünü və hərə öz yoluna çıxar gedər. Amma mən anladığım qədər sizdə, belə deyək də, öz xoşunuza gəlməyən və yaxud da bəyənmədiyiniz ritorikadan istifadə edənləri cəzalandırmaq metodu da var. Ya sözlə olsun, ya da hansısa formu varmı, yoxsa? Bilirsiniz. Bax, söyüş ritorikasından bizə qarşı yönələn təzyiqləri bizim ətrafımızda savadlı gənc, dini insanlarımız da var. Yəni, hərbidən, hərbi məktəbi oxuyan insanlarımızda biz onların təbii ki, məsləhətləşirik, danışırıq və onlar artıq o işlərlə məşğulurlar və insanları sağlam sivil formaya dəvət edirlər, sağlam sivil polemikaya dəvət edirlər ki, yəni bu məsələ söyüş ritorikasının həll olması deyil. Hətta biz kimləsə belə, AXCP-nin gəncləri belə bugünkü günü bizlə hansısa bir küçədə baş-başa gəlsə belə, biz onlarla savaşmarıq. Biz onları öpüb gözümüzü üstə qoyarıq. Sadəcə o insanlara bizim ürəyimiz ağrıyır. Biz o insanlara xəstə təfəkkür kimi baxırıq. Nəyə görə məsəl üçün? Onlar da bir siyasi qrupun yanındadırlar. Niyə görə xəstə düşünürsünüz? Onlar Əli Kərimli sindromunu beyninə yeridiblər. Əli Kərimli sindromu artıq bir virusdur. Bu artıq bir virusdur. Yəni, birisi bunun müalicəsi yalnız oradan uzaqlaşmaqdır. Baxın, mənim ətrafımda 100-dən çox insan var. Bura gəldiyim 15 nəfər insandırsa, onun 15-i də Əli Kərimin adamlarıdır. Keçmiş. Bəli. Keçmiş. Hətta şəxsi axranası belə, Əli Kərimin şəxsi axranası da belə, Akif Səfarov bugünkü günün mənim mavinin vəzifəsindədir. Niyə mən sizi seçiblər bəyək? Baxın, bunların, yenə mən sizə izahını verim. O zamanlar yadınıza gələrdi, xalq cəbhəsi. Və bu, insanların ideologiyasında, dövlətçilik yolunda düz gedən bir partiya, hərəkat idi, bir AXCP idi. Lakin sonradan nə oldu? Elçi bəy rəhmətə getdi, Əli Kərimli gəldi sədir, ondan sonra başladı. Bu adamın, yəni bir səhifəsində bir göz gəzirsəniz, bu adamda razılıq deyilən bir şey yoxdur. Bu adam yalnız və yalnız ancaq ölkənin, belə deyək, pis nəyinisə bir axtarır, tapır ki, yəni, belə deyək, küçədə bir toyuğu yumurtamır, həmən deyir ki, filan nazir bunun günahkarıdır. Ya buna kənd təsərrüfat naziri neynəsin? Yəni, müxalifət belə olmalı deyilmi, Fırat bəy? Yəni, müxalifət hər zaman hakimiyyətə müxalif olur, tənqid etməyə meyillidir. Bu normal bir şey deyilmi sizcə? Sevinç xanım, tənqid etməlidir. Müxalifətin düzgün tənqid
seçə bilməməsi bugünkü günü xaricdə oturan antimilli qüvvələri yaratdı. Əgər düzgün tənqid ritorikasını müxalifət seçə bilsəydi, düzgün razılaşma, stol arxasında debatlara normal gedə bilsəydi, bugünkü günü avara küçə uşaqlar, zibillikdən, belə deyək, şişə yığıb satan uşaqlar xaricdə əmələ gəlməzdilər. Yəni, burada sağlam mübarizə getsəydi, yəni, nə iqtidar təhqir olunardı, nə müxalifət təhqir olunardı. Zamanında həmin söhüş terörçularına dəstək verdi Əli Kərimli dolayısıyla. Axırda öz başında çatdadı və ondan sonra dedi ki, yox, bizim onların heç bir dəstəyimiz ola bilməz. Silahlı fotolardan sonra, səhv etmirəmsə, sizi tərəfdən də bir atak oldu, bir hücum oldu. Siz də Əli Kərimli tərəfdarlarının pulla olan şəkillərini, səhv etmirəm, siz də ona bənzər fotolar paylaşdınız. Yəni, o fotolar sizcə ona adekvat cavab idi mi? Yəni, o nəyi göstərirdi Fuad bəy? Üzr istəyirəm. Deməli, o fotoları bizim gənclərimiz hamısını təşkil etmişdilər və onlara bir cavab olaraq sənin öz əmin oğlu silahlı, yəni bugünkü günü mənim atom bombası ilə də şəklim var. Sabah mənə Trump gəlib iddiam edə bilər ki, sənin atomla şəklim var, sən teröristsən, yəni edə bilməz. Yəni, bu demək deyil ki, mənim hər hansı bir nəyəsə şəklim varsa, indi sizə bir söz edeyim ki, kiminsə hansısa bir siyasətçi ilə şəkili varsa, bu deməkdir ki, həmin siyasətçinin ən yaxın adamı, sadiq adamıdır. Yox. Yəni, şəkil çox şəkil. Bəli, göstərici deyil. Amerikanın məhkəməsində hətta çıxırsan insan ölümü olanda belə, deyirsən ki, etiraf edirsən ki, mən öldürmüşəm, hakim sənə inanmır. Deyir ki, sübut olmalıdır, bəli. Yəni, məsələ nədir? Biz onlara adekvat cavabını verdik. Yəni, onlar bizim üstümüzə hücuma gəldikləri bizi nəticə olaraq məğlub etmədi. Amma bizim iki siyasi gedişatımızda Əli Kərimli və Əli Kərimlinin partiyasına məğlub hesab olundu. Çünki o insanlar dolandı. O insanlar doladıldı. Yəni, onun da belə məsuliyyətinə vardılar o insanlar. Və artıq bildilər ki, ya biz hansı liderin arxasınıza gedirik? 30 ildir, belə desək, 1000 ildir Əli Kərimli, belə desək, siyasətdədir. Amma biz siyasətə bir ildir qatılmışıqsa, bir ildir vətənpərvəlik mövzusunda, lakin bir ayda Əli Kərimli bizi siyasətə qatırsa, bir ayda hərəkət rəhbəri onu iki dəfə siyasi nakata saldı. Bu nəyin göstəricisidir? Yəni, sizin liderinizin istifa vaxtıdır, zamanıdır. Bunu siz orada saxlamağınız və sizin Əli Kərimliyə güya sevgi göstərməyiniz Əli Kərimliyi xilas etmir. Əksinə onu quyunun dibinə salır. Sizin məqsədiniz, hədəfiniz həm də odurmu ki, Əli Kərimli AKCP rəhbərliyindən geçsin. Yəni ki, belə deyək də, o artıq köhnəlib, yəni mən anladığım məntiq odur ki, köhnəlib, artıq idarə edə bilmir və gənclər gəlməlidir Azərbaycan xalq cəbhəsində. Bu durumun məqsəd əslində? Bilirsiniz necədir? Baxın, bunlar iddia edirlər ki, hakimiyyətdə yaşlı nəslinin nümayəndələri çoxdur. Gəlin indi baxaq AKCP-yə. Ya sən bir adam 26 ildir özün oturmuşsan öz kreslonda, öz sədirliyində, sən düşmək istəmirsən. Ya sən özünü bir düzət ki, hətta bir söz deyim sizə, baxın, müsavat başqanı nə elədi? Arif Hacılı bəri gəldi, başqan seçildi, falan filan. Yəni, bu adam təsəvvür necə egoist, necə xain, necə özünü sevən və başqasını sevməyən bir insandır ki, yəni, bu adamın bir dəfə həbs olmub. AKCP-də tutulmayan adam qalmayıb. Hamı tutulub, bir dənə Əli Kərimlidən başqa. 2003-cü ildə, səhv etmirəmcə, ya 2005-ci ildə, Əli Kərimli 24 saat saxlanılmışdı, o da bıraxıldı. Bu yaxınlarda da saxlanılmışdı. 1 saat saxlanılmışdı. Yəni, bu adamın həbsi yoxdur. Ya realın sədri gelir 5 il yatır və ətrafında da heç kimi qoymur ki, qanunsuz əməllərlə geçsin, belə deyək, həbs olunsun. Yəni, həbsə də imkan yaratmır bir insan. Yəni, əgər sivil müxalifətin ideologiyası nə olmalıdır? Hakimiyyətə gəlmək düzmü? Yəni, hakimiyyət ambisiyası varsa, sən bu seçkilərlə qalib gəlməsən, düzmü? Sən nədən seçkiləri baykot edirsən? Deməli, burada sənin başqa marağın var. Yəni, hansıdır maraq o zaman? Ay, sağ olun, mən sizə bu marağı deyim. Bunun marağı nədir? Bunun rayonlar üzrə olan təşkilatları, icra hakimiyyətləri həmin rayon təşkilatlarından qorxur. Vallahi qorxur. Səlyanda var, Qazaxda var,
Yəni mən gördüyüm, bildiyim. Bəli. Rayon təşkilatlarının icra başçısı qorxur. Nədən qorxur? Mən sizə deyim. Bu adamlar rəsmən vayşüvəndilər, qaraqorcudular. İcra başçısına nəsə bir söz deyərsə, onu eləməzsə, həmən sosial şəbəkədə icra başçısının ailəsi qalmayacaq, icra başçısının nəsli kökü qalmayacaq. Yəni mən yenə deyim.